Salam, hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bu günləri mən sizə milli mətbəximizdən şirin qoğalın hazırlama qaydasını göstərirəm. Demək, birinci balatanı hazırlayırıq. Bizə lazımdır quru maya, un, su və şəkər tozu. Bunları qarışdırıb qoyuruq kənara. Tavaya ələmiş un əlavə eləyib 3-5 dəqiqə yüngül qovururuq. Sonra soyuduqdan sonra üzərinə yağı rəndəliyirik, umac halına gətiririk. Üzərinə şəkər tozu, üyüdülmüş keşniş toxumu və hind qozu əlavə eləyirib umac edirik. Baxın, artıq umacımız hazırdır. Bu cür yoxlayanda dağılmırsa, demək ki, hazırdır. Keçək xəmirimizin hazırlama qaydasına. Bizə lazımdır ələnmiş un, yumurta, xama, ərimiş kərə yağı, şəkər tozu, ilıq, süd, sarı kök, halallıq üçün duz, vanil. Əzərin, baxın, burada görürsünüz balatam maya necə qəşəng aktivləşib, gəlib, əlavə eləyib, yaxşı-yaxşı yoğururuq. Süddən az-az istifadə edirik. Baxın, burada görürsünüz ki, biraz süd qalıbdır. Üstünü örtüb qoyuruq, acısın. Xəmirimiz mayalandı, indi tərəzi ilə çəkirik. Yəni ki, hazırladığımız xəmiri 9 hissəyə bölürük. Kündəliyirik, yığırıq qabı. Üstünü örtürük, 5-10 dəqiqədə özün tutsun. İndi bir-biri götürüb yayırıq. Demək, xəmirimizi, kündəni daha doğrusu, boşqab boyda, o ölçüdə, balaca, yəni, lavaşlar olur, bax, o formada yayıb, qoyuruq kənara. Belə eləyəndə, sonra yayanda çox bizə rahat olur. Yəni, asan yoludur bu. Hamısı bu cürə yayırıq, unluyuruq ki, yapışmasın bir-birinə, yığırıq qaba. Baxın, bu cürə. Üstünü örtürük, bir kündəni götürüb yayırıq. Burada videonu biraz sürətləndirdim. Yəni, çox yormayım sizi. Dəzgaha duru yağ mütləqdir. Əlavə edib fırçanın hər tərəfini yağlayıram. Deməli, yaydığım yuxanı, belə deyək də, çalışırıq ki, 4 künc formada eləyək. Haracan uzanırsa, o qədər də açırıq. Cırılmağına, sonra havalı qalmağına nəzarət edir. Yəni ki, bir də görsünüz ki, haradasa şişir, xəmir. Onda onu piçağın ucunun kəsin ki, yəni köpməsin. Sonra ərimiş kərə yağına yağlayırıq. İndi ikinci yuxamıza gətirdik. Yenə açırıq, açdıqca rahat olsun. Yəni, bu proses axıracan davam eləyəcək. 8 kündəni bu cürə biz yağlayacaq. Ən axırıncı, 9-cu kündəni yağlamırıq. Deməli, yuxanı gətirib qoyanda ortasından həmişə mən, elə mənim əl işarəm var orada, əlimlə basıram ki, yəni tərpənməsin, oynamasın. Sonra hər tərəfinə yayıram. Əzizlərim, videonun alt bölməsində dəqiqliyinə yazacağım. Qədərini, nə qədər alındı, hamısını qeyd eləyəcəm. Siz oradan istifadə eləyərsiniz.
Demek kenarlarını düzleştirmek için yuxamızı, kenarların hamısını kəsirik, qoyuruq qırağa. Yəni ondan istifadə eləyəcəyik. Sonra bir xətkeş götürürük, 3 santı enində kəsirik. Kəsdiyimiz lentləri rulon formasında, yəni çalışırıq ki, halqa oynamasın, səliqəli şəkildə hamısını bu cürə hazırlayırıq. Sonra tərəzidə ölçürük, yəni hamısının çəkisi eyni olmalıdır. Təbii ki, qıraqlardan olan lentlərdə biraz az gəlir. O qıraqdan kəsdiyimiz hissələr var. Onlardan da elə bir şey görürsüz, içinə alt hissəsindən qoyuram. Və salam. Yəni eyni qram olur. Bax bu cürə. Çalışırıq ki, halqamızın mərkəzi qaçmasın. Yəni onda görünüş yaxşı görsənmir. Elə məsləhətlidir ki, dəzgahın üzərində, masanın üzərində, bax bu cürə yayasız, onda mərkəz qaçmır. Halqalar onda qəşəng görsənir, səliqəli görsənir. İndi də içliyimizdən. Mən 2 yemək qaşığı əlavə elədim. Yəni ki, mənə elə gəlir ki, yetərincədir. Sonra ağzını bərk püküb, sıxıb, bu cürə qoyuruq kənara. Hamısını bu qaydana hazırlayırıq. Çox gözəl resept əzizlərim. Siz də istifadə edin, məmnun da qalacaqsınız. Mən üstündən həddindən artıq çox basmıram. Mən videoda görsənmir, orta hissəsini biraz əlimi havalı tuturam ki, yəni çox basmayım. Mənim xoşum gəlir ki, biraz topuş olsun, yəni elə xoşlayıram. İndi də üzəri üçün yumurtanın biri bütöv, bir yumurtanın sarısı duruyaq. Əlavə eləyib, yaxşı-yaxşı qarışdırırıq. Yəni onu süzgəcdən özümüz keçiririk ki, içində olan ağ mayı, yəni ki, görüntüsü yaxşı görsənmir. Üzəri üçün də ağ küncükdən istifadə elədik. Öncədən isidilmiş sobada alt-üst rejimdə pişiririk. Dəyərli izləyicilərim, videomu bəyəndinizsə, like etməyi, abunə olmağı unutmayın. Allaha əmanət olun.